Hal-hazırda Nəsimi rayon məhkəməsinin qarşısındayıq. Bugün Nida Vətəndaş Hərəkatının həbs olunmuş üzvü Zaur Qurbanlının ev dustaqlığına buraxılması barədə vəsatətə baxılır. Hakim İkram Şirinovdur, məhkəmə qapalı keçirilir. Məhkəmə qapalı gedir deyə bizi içəri buraxmadılar. Son nəticədə dedilər ki, məhkəmə təsdiqlidir və vəsatət təmin olunmur. Yəni təcrübədən o 3 ay öz yerinə qalır. Təsirliyinə görə ev tutsaklığına bırakmadılar. Başına gidiyorlar ki. Yani bunlar için ləqəsiz olduğu için bulanıyor. Bizi saat 2'den 4'e kimi saxladılar. Bunların özleri utanır görsünler. Ben böyle deyim. Bəs ekspertiza nəticələri necə oldu? Bilmədi, hiç bilmədi. Ekspertiza nəticələri heç deyilmiş. Bilmədi. Bir an qərar yaz deyirlər ki, vəsadə təmin olunmalı.